Paytaxtda minə yaxın bina var ki, əsaslı təmirə ehtiyacı var. Sözsüz ki, həmin binaların eyvanları da qəzalı vəziyyətdədir. Hər an uçma təhlükəsi var. Dəfələrlə eyvanların uçaraq yola, piyada səkisinə dağılması ilə bağlı faktlara rast gəlmişik. Bundan sonra da bədbəxt hadisələrin baş verməməsi üçün bu eyvanların təmirə ehtiyacı var. 130 il əvvəl tikilən bu bina artıq zaman keçdikcə öz fəsadlarını göstərməyə başlayır. Göründüyü kimi eyvanın dəmir hissəsi çürüyür və hər an uçma təhlükəsi var. Paytaxtın mərkəz ərazisində yerləşən bəzi binaların eyvanları bina sakinləri eləcə də piyadalar üçün təhlükəlidir. Belə ki, eyvanların altına vurulan dəmir və taxtalar istifadə müddəti keçdiyi üçün qəzalı vəziyyətə düşüb. Bu bina 2 gün qabaq balkonun altından daş düşmüşdü. Belə hadisələr baş verməmişdən qabaq restorasiya olunsa, daha çox nəzarət olunsa fikrimcə daha yaxşı olar insanlar üçün də, şəhərimiz üçün də. Tarixi binadır. Bu vaxtı can indi biz sakinlər və yaxud JEK-in işçilərini bərabər qoruyub saxlamışıq. İndi də yerli əhəmiyyətli tarixi abidə sayılır. Mən bu Zərif Əlim adlanan küçənin sakiniyəm. Təhlükə yaradır bizim sakinlərimiz üçün, buradan keçən vətəndaşlar üçün. Bəs bu binaların, eləcə də qəzalı eyvanların aqibəti necə olacaq? Səbəli rayonu 5 saylı mənzil kommunal istismar sahəsinin rəisi deyir ki, Səbəli rayonu ərazisində də qəzalı binalar mövcud. Onun sözlərinə görə qəzalı vəziyyətdə olan eyvanlar haqqında siyahı tutularaq müvafiq qurumlara təqdim edilib. Bunun əsasında da mərhələli şəkildə qəza vəziyyətində olan eyvanların təmirinə başlanılıb. Qəzalı vəziyyətdə olan şəhər mərkəzində olan binaların ən çoxu, əksəriyyəti 120-130 ilin binaları olduğundan, ümumiyyətlə hər bir binada, mən bayaq qeyd elədiyim kimi, 25, 20, 10 mu, 5 mi belə bir eyvanlar vardır ki, bu binalı qəza vəziyyətindədir. Bir var ki, tam qəzalı vəziyyətində olanlar da var, qismən qəzalı vəziyyətdə olanlar da var. Bu da aidiyyəti qurumlar tərəfindən baxış keçirilmiş, bu da mərhələli şəkildə təmir işləri aparılır. Hal-hazırda müxtəlif ünvanlarda təmir işlərinə başlanılmışdır və bu ardıcıl olaraq mərhələli şəkildə həyata keçirilir. Qeyd edək ki, qəzalı eyvanları olan binaların əksəriyyəti Sovet dövründə tikilən binalara aiddir və onların istismar müddəti başa çatıb. Şəfəq Abbas, Nadir Cəllov, Space Xəbər.